Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışını təqdim edirik. Bizi izləsəniz, xəbəriniz olacaq ki, zob xəstəliklərində hansı müalicələr aparmaq lazımdır? Uşağınız kobud dursa, beynini yoxlatdırın, deyir həkimlər. Daha sonra xəbərdar olacaqsınız ki, qut xəstəliyi nədir? Əslində biz bunu podaqradı ilə daha çox tanıyırıq. Bakıda gəlin qaynanasını döyüb. Adətən görmüşdük ki, qaynanalar gəlini döyür, indi deyəsən zəmanə dəyişib, bu dəfə gəlin qaynananı döyüb. Uşaqlarda, yəni yeni doğulmuşlarda ürək xəstəliklərindən danışacağıq. Kompüter arxasında 9 saatda oturanlara xəbərdarlıqlarımız var. Qalxanvari vəzdən danışacağıq, belə ki, boynun ön hissəsində nəfəs borusunun qarşısında yerləşən kəpənək formalı daxili sekresiya vəzsidir, qalxana bənzər vəz. Vəz hormonların istehsal olunduğu orqanizmdə toxuma və orqanların düzgün işləməsini təmin edir. Tiroid xərçəngi nədir? Sualın cavabını qalxana bənzər vəzdəki düyünlərin bədxasiyyəli olması kimi təyin etmək olar. Daha ətraflı materialdan. Qalxana bənzər vəzin həddindən artıq işləməsinin ən çox rast gəlinən səbəbi zəhərli düyünlü zobdur. Zob qanda qalxana bənzər vəz hormonlarının artması fonunda meydana gəlir. Həddindən artıq iştahaya baxmayaraq arıqlama, tərləmə, əllərdə titrəmə, ürək döyüntüsü, narahatlıq, yuxu rejiminin pozulması, bağırsaq hərəkətliliyinin artması, qan təzyiqinin artması, saç tökülməsi, bəzən qabarıq göz və göz bəbəklərinin qabağa çıxması, menstrual dövrün pozulması kimi əlamətlərlə özünü göstərir. Qalxana bənzər vəzin müalicəsində xəstəliyin növündən asılı olaraq cərrahi müalicə və ya dərman müalicəsi tətbiq oluna bilər. Mütəxəssislər bildirir ki, dərman zobun ağırlıq dərəcəsinə görə təyin olunur. Bəzi xəstələr olur ki, onlar ömürlərinin sonuna qədər dərman qəbul etməli olurlar. Yenə də bir daha vurğulayım ki, anamnezdən xəstənin müayinə nəticəsində aşkar olunan xəstəliyindən asılıdır. Əgər autoimmun, yəni Hashimoto deyilən bir xəstəliyimiz var, bu xəstəlik aşkar olunubsa, o zaman çox təəssüf ki, preparatı ömrünün sonuna qədər içmək ehtimalı çoxdur. Əgər yox, sadə bir hipotiriozdursa, yəni həmin müddət ərzində o dərman preparatlarını qəbul edir, daha sonra isə biz preparatları kəsə bilirik. Qalxana bənzər vəz xərçənginin diaqnozunda ən mühüm müayinə üsulu qalxana bənzər vəzin ultrasəs müayinəsidir. Əgər ultrasəsdə qalxana bənzər vəzin düyünləri aşkar edilərsə və düyün xərçəng üçün şübhəli xüsusiyyətlərə malikdirsə, incə iynə aspirasiyası biopsiyası aparılır. Tiroid incə iynə aspirasiya biopsiyası bütün dünyada tiroid xəstələrinin diaqnostikasında qızıl standart üsuludur. Biopsiya nəticəsində alınan nümunə qiymətləndirildikdə və qalxana bənzər vəzin xərçəngi şübhəsi varsa cərrahi yolla həmin vəzlər çıxarılmalıdır. Biz ona zob deməyək artıq, qalxana bənzər vəzin düyünləri deyək. Əgər UZI ultrasəs müayinəsi nəticəsində aşkar elədiyimiz düyün 1,9-2 sm-in üstündədirsə və yaxud da çox kiçik düyündür, lakin kalsinatlar orada biz ultrasəs müayinəsində müşahidə ediriksə, bu halda biz mütləq qalxana bənzər vəzi digər müayinələrə, yəni onkomarkerlərə və digər müayinə metodlarına, belə deyək, sintigrafiya filana müayinələrə yönləndirməliyik. Əgər orada onkoloji xərçəng kanser müşahidə olunursa, o halda yalnız əməliyyat labüddür, yəni qaçılmazdır, olunmalıdır. Qalxana bənzər vəz xərçənginin əsas müalicəsi bütün tiroid vəzin və ya təsirlənmiş hissənin cərrahi yola çıxarılmasıdır. Xəstəlik boyundakı limfa düyünlərinə yayılıbsa, onların da cərrahi yola çıxarılması vacibdir. Əməliyyatdan sonra bəzi tiroid xərçəngi növləri radioaktiv yod terapiyası adlanan əlavə müalicə tələb edir. Bu müalicəyə ehtiyac barədə qərar patologiyanın nəticəsi və xəstəliyin təkrarlanma riski əsasında iştirak edən həkim tərəfindən qəbul edilir. Ümumiyyətlə, müalicədən əvvəl müəyyən müddət ərzində qalxana bənzər vəzin dərmanlarını dayandırmaq və xüsusi pəhriz saxlamaq lazımdır. Müalicə radiasiyanın ətrafa yayılma ehtimalına görə radiasiyaya davamlı mühitdə aparılır və müalicədən sonra ətrafdakı insanların təsirə məruz qalmaması üçün xəstə adətən izolyasiya olunur. Qalxana bənzər vəz əməliyyatından sonra həmin orqanizmin tiroid hormonu ehtiyacını ödəmək, həm də xəstəliyin təkrarlanmaması üçün ömür boyu oral tiroid hormonu terapiyası verilir. Bundan başqa, tiroid xərçənginin tətbiqində radioterapiya və kimyoterapiya kimi digər müalicələrə nadir hallarda ehtiyac duyulur. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Uşağınız kobuddursa, beynini yoxlatdırın. Bunu biz yox, mütəxəssislər deyir. Belə ki, yeniyetmələrin səbəbsiz göstərdiyi kobudluq
beyni yoxlamaq üçün səbəb ola bilər. Çünki bu hərəkətlər qeyri-sağlam hərəkətdir və yaşla, keçid dövrü ilə heç də əlaqəli deyil. Əgər yeniyetmə kobudluq eləyirsə, böyüklərə hörmətsizlik göstərirsə, bu davranışın səbəblərini psixoloq, müəllim və həkimlərin köməkliyi ilə aydınlaşdırmaq lazımdır. Psixoloq Vladimir Skvashin sözlərinə görə yeniyetmələrin kobudluq nümayiş etdirməsi yaşlı insanlara, mədəni ənənələrə hörmətsizlik, psixopatik və ya devanit davranışlar kimi qiymətləndirilə bilər. Bu hallar beynin müayinəsi də daxil olmaqla, bəzi müayinələr aparmaqla müəyyən oluna bilər. Psixi xəstəliklərin yeniyetməlik dövründə keçid çağında özünü biruzə verməsi adi haldır. Bu zaman ekopatik təzahürlər baş verə bilər, qeyri-adekvat hərəkətlər edilir. Mərkəzi sinir sistemində patologiya aşkar edilərsə, müalicə və psixoterapiya yalnız problemin, yeniyetmənin davranışının öhdəsindən gəlməyə köməkliyə eləyəcək. Gözlənilməz təhlükəli nəticələrin qarşısını almaq üçün belə hallara göz yummamaq lazımdır. Bəli, biz adətən belə halları keçi dövrüdə düzələr deyirik, bəzən də tərbiyəsizlik deyirik, amma göründüyü kimi mütəxəssisə müraciət etməkdə fayda vardır. Podaqra və yaxud da yut xəstəliyi. Podaqra ani və şiddətli oynaq ağrılarına səbəb olan bir artrit növüdür. Podaqra revmatik xəstəlik hesab edilsə də, səbəb olduğu şərtləri nəzərə alsaq, həm də metabolik bir xəstəlikdir. Hər bir insanın qanında müəyyən miqdarda sidik turşusu var. Normalda sidik turşusu qanda həll olur və böyrəklər vasitəsilə sidikdən ifraz olunur. Bununla birlikdə, bədən çox sidik turşusu istehsal eləyərsə, sidik turşusu kristalları meydana gələ bilir. Bu sidik turşusu kristalları oynağın içərisində, ətrafında yığılaraq, oynaqlarda ağrıya, iltihaba və şişməyə səbəb ola bilər. Podaqra zamanı daha çox ayağın baş barmağını zədəliyir, lakin əllərdə, biləklərdə, dizlərdə, hətta deyim ki, başqa orqanlarda da baş verə bilər. Podaqra, digər adı güt xəstəliyi. Bu xəstəlik oynaqlarda ağrı, şişkinlik, həssaslıq və istiliyə səbəb olan iltihabın bir formasıdır. Adətən bu xəstəlik oynaqlarda qəfil və şiddətli ağrılar şəklində özünü biruzə verir. Mütəxəssislər bildirirlər ki, güt xəstəliyi qidalanma yolu ilə yaranır. Xəstəliyin kəskinləşməsinə əsasən böyrək xəstəlikləri, digər tərəfdən purin maddələrinin orqanizmə çox miqdarda daxil olması güt xəstəliyinin kəskinləşməsinə, duzların oynaqlarda toplanmasına şərait yaratmış olur. Revmatoloq Kamilə Yusifova STV xəbəri açıqlama bildirir ki, purin maddələr daha çox yağlı ət və balıq ətində çox olur. Araşdırmalar göstərir ki, ət məhsulları az qəbul edən insanlarda güt xəstəliyinə az rast gəlinir. Xəstəlik isə qadınlara nisbətən kişilərdə geniş yayılıb. Xüsusilə ayağın baş barmağında diz, topuq, əl, ayaq, bilək nahiyələrində özünü göstərir. Spirtli içkilərin qəbulu və çoxlu miqdarda ət qəbulundan sonra gecə yarı, xüsusilə səhərə yaxın ən çox da ayaq baş barmağı, birinci barmağın kökündə şişkinlik, qızartı və kəskin ağrı ilə müşahidə olunur. Və ağrılar hətta o qədər kəskin olur ki, mələfə sindromu deyilən bir əlamət var, yəni mələfə belə ayağa toxunduqda o ağrıya dözə bilmir. Qadınlarda da bu xəstəyə rast gəlinir, daha çox klimaks dövründən sonra və qadınlarda daha çox əl oynaqlarını zədələyir. El arasında podaqra xəstəliyini hallucis valgusla, yəni ortopedik bir xəstəlik olan, baş barmaq kökündə olan şişkinliklə qarışdırılır. Bu bir ortopedik problemdir və rentgenlə müayinə edilir. Podaqra xəstəliyi isə mübadilə xəstəliyidir, purin mübadiləsinin xəstəliyidir. Çox vaxt ayaq baş barmağının birinci barmağını tutsa da, sonradan digər oynaqlara, əl oynağına, diz oynağına, hətta qulaq seyvanına qədər bu sidik turşusun toplantıları, tofuslar gedib çıxa bilir. Revmatoloq qeyd edir ki, güt xəstəliyi ağırlaşdıqda podaqralı artrit xəstəliyinə səbəb olur. Eyni zamanda böyrəklərdə urat daşlar əmələ gətirir. Bir müddətdən sonra ağırlaşmaların sayı artır və böyrəklər funksional işini tamamilə itirir. Bu da xəstələrin həyatı üçün təhlükəli bir vəziyyət yaradır. Həkimin sözlərinə görə 4-12 saat ərzində güt xəstəliyinin ağrıları şiddətlənə bilər. Bu tofuslar yardıqda cərrahi yoluna və yaxud da bəzən özü açılıb, içərisindən tvaroqa bənzər möhtəviyyat xaric olur və bu möhtəviyyat, bu tofuslar böyrək daxilində də rast gəlinir. Hansı ki, bunu xəstələr görmür və çox vaxt da bu xəstəlik böyrək çatışmamazlığına, yüksək arterial hipertenziyə, yəni arterial təzyiqə və yanaşıda lipid mübadiləsinin pozulmasına gətirib çıxarır ki,
Bu bir görüntü xəstəliyi deyil, daxili orqanların xüsusilə böyrəklərin və damarların zədələnməsinə gətirir. Ona görə də vaxtında həkimə müraciət edib, xüsusi pəhriz və bəzi dərman qəbulu ilə bu xəstəlikdən müalicə almaq mümkündür. Yud xəstəliyi müalicə edilə bilən və idarə olunan bir xəstəlikdir. Xəstəliyin müalicəsi əsasən onun ağırlıq dərəcəsindən, həmçinin yaş faktorundan asılıdır. İlk günündən 24 saat ərzində effektiv təsir göstərə bilər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Allah bizi və sizi belə mənzərədən hifz etsin. Bakıda gəlin qaynanasını döyüb xəstəxanalıq etdi. Bakının Xəzər rayonunda döyülmə hadisəsi baş verib. Məlumata görə 1966-cı il təvəllüdlü Olqa Vladimir qızı Əliyeva döyülüb. Ağır xəsarət alan qadın təcili tibbi yardım köməkliyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona bədənin üz nahiyəsinin çoxsaylı əzikləri diaqnozu qoyulub. Ona xəsarət yetirməkdə gəlini şübhəli bilinir. Bakıda gəlin tərəfindən döyülən qadının son vəziyyəti açıqlanıb. Belə ki, Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin tabeliyində olan Xəzər Tibb Mərkəzindən bildirilib ki, 1966-cı il təvəllüdlü qadın ötən gün mərkəzin təcili tibbi yardım şöbəsinə daxil olub, ona sağ bazu nahiyəsinin, sağ süd vəzinin qansızması və sağ bud çanaq nahiyəsinin gərilməsi diaqnozu qoyulub. Xəstəyə müvafiq tibbi xidmətlər göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. Bakının Xəzər rayonunda döyülmə hadisəsinin baş verməsi məlumatına ağır xəsarət alan qadının təcili tibbi yardım köməkliyi ilə xəstəxanaya çatdırılması məsələsinin daha ətraflı məlumatlarını təbii ki polis bölməsindən alacaq, faktla bağlı araşdırma aparıldığı bildirilib. Bax belə, bugünlük isə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Özünüzə və yaxınlarınıza yaxşı baxın ki, sabah yenə eyni saatdə, eyni məkanda bizi izləyə biləsiniz. Görüşmək ümidilə.